Salam, akşamınız xeyir, əziz dostlar, hörmətli tamaşaçılar, xoş gördük sizləri. Bugün biz yeni bir proqramla, yeni bir məsələ ilə bağlı, ətraflı müzakirə aparmaq istəyirik və bu müzakirədə biz sizin hamınızın tanıdığınız İctimai Xadim, Müdafiə Xətti Təşkilatının icraçı direktoru və o cümlədən keçmiş müstəntiq, hüquqşünas Rüfət bəylə söhbət edirik və Rüfət bəylə bir sıra məsələlərə aydınlıq gətirəcəyik. Rüfət bəy, xoş gördük sizi. Xoş gördük Fikrət bəy. Sizi, tamaşaçıları məmnuniyyətlə salamlayıram və güman edirəm ki, müzakirələrimiz tamaşaçılarda bir maraq yaradacaq, məzmun kəsb edəcəkdir. Buyurun. Rüfət bəy, müalicə necə gedir, nə baş verir ki, siz müalicəyə getmək qərarına gəldiniz? Əslində, bildiyiniz kimi, bəlli bir mərhələdə müəyyən bir məhrumiyyətlər oldu. Həbs, sonra isə bu işgəncə metodları. Mənim orqanizmimdə təbii ki, bu təsirsiz ötüşməyə bilməzdi. Zamanla müəyyən bir kursları qəbul etdim. Lakin son mərhələdə atamı əməliyyat edən, bilirsiniz, atamın da vəziyyəti çox ağırdır. Atamı əməliyyat edən həkim tövsiyə etdi ki, mütləq baş çəkməliyəm Türkiyə Cümhuriyyətinə və müəyyən müayinələrdən keçməliyəm. Hazırda müəyyən tibb müayinələrdən, analizlərdən keçməkdəyəm və hələ ki, həkimin qərarına bağlıdır. Yəqin yaxın 2-3 gün ərzində məlum olacaq səhətimin növbəti, belə deyək də, durumu. Çox sağ olun Rüfət bəy, mən təşəkkür edirəm və bu arada eyni zamanda Eldar müəllimlə bağlı problemlər oldu, atanızla bağlı və müalicəsi oldu. Ümumiyyətlə, Eldar müəllimlə bağlı vəziyyət necədir, nə xəbər var? Minnətdaram, belə deyək də, qeyd-keş, qayıq-keş sualdır, yəni ilk növbədə. Eldar Sabiroğlu hələ çox gənc yaşlarında, 41 yaşında dərin infarkt keçirmiş bir şəxsdir. Daha sonra isə ağır xəstəlik qazandı, Parkinson xəstəliyi qazandı və şübhəsiz ki, əslində xəstəliyin inkişafına yenə də bizim ailəmizin, xüsusilə mənim üzərimdə aparılan müəyyən dırnaqarası eksperimentlər yenə də təsirsiz ötüşmədi. Atamı demək olar ki, çox ağır bir beyin əməliyyatı belə deyək də, gözlədi və həyata keçirildi. Mən elə fürsətdən istifadə edirəm. Bilirsiniz, mən hər zaman ədalət deyilən anlayışa üstünlük verməyə çalışıram. Atamın keçmiş silahdaşları, keçmiş belə deyək də, partiya dostları, partiya rəhbərliyi, bütövlükdə hökumət üzvləri heç bir müraciətimiz olmadığı halda məlumat aldılar hansısa mənbədən. Atamın müalicəsini öz üzərlərinə götürdülər və bu yaxınlarda atam İstanbul şəhərində ağır beyin əməliyyatı keçirdi. Şükürlər olsun ki, indi bərpa ərəfəsindədir və mən düzdür, zamanla bu məsələyə daha geniş toxunacağıma güman edirəm. Düşünürəm ki, bu məsələ Eldar Sabiroğlu belə deyək də, partiyanın, keçmiş silahdaşlarının və yaxud hansısa belə deyək də, bir siyasi strukturun qarşısında xidmətlərinə görədir və bu Rüfətin susturulmasına görə deyil, heç olması mümkün də deyil zaten. Sadəcə özümə bir daha mənəvi borc bilirəm ki, bəli, mənim atama qarşı diqqət göstərən şəxslər atamın bu ağır vəziyyətində belə deyək də, qayğısına qalan insanlar qarşısında bir minnətdarlıq borcum var ki, elə fürsəti fövdə verməyib də təşəkkür edirəm. Və buradan biz də, yəni sağ olsunlar da oradan da həqiqətən Eldar müəllimin xidmətləri danılmazdı. Yəni ki, Eldar müəllim həm də ki, yəni davamlı olaraq media adamı olub, mətbuat sahəsində çalışıb. Və bununla bağlı diqqət göstərirlərsə, təbii ki, ümumiyyətlə bununla bağlı belə deyək ki, təşəkkür eləmək lazımdır. Biz də
Yəni Sevdar müəllimin səhhətində, sağlamlığında yaranan bu belə deyək ki, normallaşma, bu müalicəni doğrudan da yüksək dəyərləndirdik. Burada gəlirik, bəzi məsələləri var. Mən bunları ümumiyyətlə qeyd eləmişəm ki, biz bu məsələlərlə bağlı danışaq və bu məsələlərlə bağlı ən əsas məsələlərdən biri bu gün Azərbaycanda demək korrupsiyadır. Və son zamanlar bu korrupsiya məsələlərində belə bir şey proses həyata keçirilir ki, məsələn, Rövnəq Abdullayev, məsələn, Sokar Azərbaycanın ən böyük gəlirlərini gətirən bir yerdir, bir sahədir və burada korrupsiya ilə bağlı dəfələrlə səsləndirilsə də araşdırma yox, müşahidə şurası yaradıldı və bunlar müşahidə elədi. Ümumiyyətlə, artıq bu, belə deyək ki, bir ənənə halına almağa başlayıb. Və mənim üçün maraqlıdır ki, Rüfət bəy, ümumiyyətlə, Rövnəq Abdullayev bu kimi məmurlar həbs oluna bilər. Məsələn, çünki biz Eldar Həsanovun digərlərinin həbsini gördük ki, bu hökumət onu çox rahat edə bilər. Bəs bu diplomatik sahədən, indi hökumət sahəsində bu proses baş verə bilərmi? Siz necə dəyərləndirirsiniz və korrupsiya ilə bağlı atılan addımları? Fikrət bəy, ümumiyyətlə bu sualın cavabını bilmək üçün məncə bir dərin hüquqi biliyə və yaxud ixtisasa sahib olmaq lazım deyil. Sadəcə cəmiyyət həyatında baş verən bu və digər ictimai siyasi proseslərdə diqqətli müşahidəsi olmaq kifayət eləyir ki, bəli, mən ötən çıxışlarımı da qeyd eləmişəm, istənilən sərt idarə etmə üsulunun, avtoritar rejimlərinin başlıca mövcudluq şərti zordan, dəyənəkdən, repressiyadan əvvəl korrupsiya və rüşvətdir. Və mənim düşüncəmə görə məhz korrupsiya, məhz məmurların o tamah hissi, bütövlükdə bürokratik meyillər bütöv sistemin mövcudluq səbəbləri sırasındadır. Biz şübhəsiz ki, Azərbaycanda bu sırada xoşa gəlməz bir yeri tutur. Azərbaycanda, bilirsiniz, bu illər ərzində dəfən-dəfən korrupsiyaya qarşı rəsmi ritorikalar biz duymuşuq, eşitmişik. Zaman-zaman proqramlar, konsepsiyalar qəbul olunub, qanunlar qəbul olunubdur. Hələ biz indiyənə qədər baxmayaraq ki, qanunda nəzərdə tutulmasına baxmayaraq, məmurların, vəzifəli şəxslərin gəlirləri barəsində, bəyannamə barədə bir, belə deyək də, məzmun, bir anlayış görə bilməmişik. Hansısa bir vəzifəli şəxs, tutalım, hesab eləyək ki, Maliyyə Naziri, ya Vergilər Naziri, illik mülkiyyəti, maliyyə mənbələri, gəlirləri barəsində cəmiyyətə, ümumiyyətlə də parlamentə bir hesabat xarakterli məlumat versin. Bu yoxdur. Sadəcə olaraq formal xarakterlidir. Amma bəzən gözdən belə deyək də pərdə salmaq üçün, gözə kül üfürmək üçün güya Azərbaycanda korrupsiyaya qarşı dərinləşdirilmiş bir mübarizə aparırmış kimi bir mənzərə yaradılır. Məsələn, təsəvvür edin ki, elə baxmayaraq ki, bu mövzuya bir daha toxunacaq. Dəyərli hüquq müdafiəsi Oktay Gülaliyevi maşınla vurub şikəst eləyən şəxsə bugün 2 il 3 ay bildiyiniz kimi azadlıqdan məhrum etmə cəzası verildi. Lakin Milli Təhlükəsizlik Nazirliyində əslində elə bu millətə və xalqa təhlükə kəsb eləyən nazirliyidir, hansı ki çıxarmadığı pəstahalar, oyunlar, cinayətlər qalmayan açıb çoldurur, bugün o azadlıqdadır. Və yaxud digər bir misal, Rabitə Nazirliyinin keçmiş aparat rəhbəri Vidadi Zeynalov. Milyonlarla, xüsusilə kirli miqdarlarda bu adam təqsirləndirildi. Çox qısa bir müddət sonra adam azadlıqdadır. Yəqin ki, müəyyən bir vəsait ödənildi, maraqlar təmin edildi, daha sonra isə adamın belə deyək də azadlığa buraxdılar. Bu yaxınlarda bu el arasında metro tağı deyilir. Belə deyək də bu Tağı Əhmədov. Onun bir çıxışına baxıram mən, rastıma çıxdı. Gərək ki elə Azadlıq qəzetinin FB səhifəsindədir. Adam bu yaşında hələ güya oğlu da hakimdir. Güya bəlli bir güya hüquqi düşüncəyə malikdir. Heç olmasa bir izah eləsin ki, ata, sən keçmiş dövlət məmursan, cəmiyyət qarşısında çıxış edirsən, məsuliyyətli olmalısan, bu kimi gülüş çıxışlar etmək olmaz. Söhbət edən yedir. Çıxış eləyir. Mənim
tutalım, sahil metrosunun belə deyim, üstündə 6 otaqlı mənzilli mənzilim var, başqa qazancılarım var. Nə bilim, bundan soruşan yoxdur. Yaxşı, sən dövlət məmuru olurlar. Sən bu mülkiyyətləri, bu qazancıları, bu mülkləri necə əldə etmişsən? Sən necə Akif Çovdorova hansısa şantajın hədəqoxu ilə tərbiyə etmənin müqabilində gərək ki, 3 milyon manat miqdarında vəsaiti necə əldə etmişsən? Bu nazir deyil, təsəvvür edin. Səsin normal duyulursa da yoxsa yox. Adam nazir deyil, komitə sədri deyil. Yəni, hökumətdə deyim ki, ciddi bir yəni, səlahiyyət sahibi deyil. Adam metrolar rəhbəri eləyən şəxsdir. Bu adam 3 milyon manat belə deyək də, şantajı müqabilində rüşvətini verir və bundan məsuliyyətli şəxslər, xüsusilə hüquq mühafizə orqanları, korrupsiyaya qarşı güyə mübarizə aparan idarələr, komissiya, Zakir Qaralov, Kamran Əliyev, digər prokurorlar, İlqar Abbasov və s. Məlaxır bir sual vermir ki, sən bu pulu haradan əldə eləmişsən? Təbii ki, bu sual ritorik də məlumdur. Haradan əldə olunacaq? Bu pullar sadəcə olaraq xalqın cibindən oğurlanan vəsaitlərdir. Hansı ki, təsəvvür edin də 3 milyondan bir qəsəbəni sosial iqtisadi durumunu hansı səviyyəyə biz gətirə bilərik? Hansı səviyyəyə biz dəyişdirə, hansı daha doğrusu miqyasda dəyişdirə bilərik? Bu suallar yoxdur. İndi sual oluna bilər. Bəs niyə yoxdur? Çünki direktiv gəlməyibdir. Hüquq siyasətindən məsul olan bir iki şəxs var. Onların gələk direktivi gəlsin ki, bu hüquqi yazıqlar, bu Kamran belə deyək də müəllim, keçmiş baş prokuror yumurta alverçisi, tikintə biznesinə baxan Zakir Qarulov, sonra bu cahil Bakı şəhər prokuroru İlqar Abbasov. Bunlar gələk direktiv gəlsin ki, bundan sonra adamın barəsində hər hansı bir hüquqi tədbir görsünlər, prosesual məcburiyyət tədbiri seçsinlər. Xüsusilə sonuncu o cahil sözünü mən elbirə seçmədim. Mən yenə də hər zaman obyektivliyi olsun ki, müəyyən bir emosiya olsa da, obyektivliyi, ədaləti bütövlükdə qorumağa səy edən bir belə deyək də, şəxsiyyətəm. Misal üçün, indi keçmiş baş prokurorlardır, lap elə Zakir Qaralovun özüdür, müəyyən istintaq təcrübəsi olan şəxsdir. Kamran Əliyevin barəsini də mən dəfə-dəfə söyləmişəm. Baxmayaraq ki, hər hansı bir hüquqi iradəyə malik deyil, adamın real siyasəti yoxdur. Amma kifayət qədər biliyi və bir belə mütaliə sahibidir. Baxın, bu İlqar Abbasov, bu cahil. Yəni, biləsiniz ki, bu cahil ifadəsi hər birimizə bəllidir. Vətəndaşlar üçün tam əmin olsun, cahil ərəb sözü deyir. Yəni, bilməyən, kitab oxumayan, istintaq, belə deyək də, prokurorluq təcrübəsi qalsın bir tərəfə. Bu adam cahildir. Və buna rəqmən uzun illər baş prokurorluğun yanında, baş prokurorun yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin de facto rəisi olub. A kişi, de facto rəisi. Hər birimizə bəllidir ki, Kamran Əliyev orada formal fəaliyyət göstərir. Və bugün Bakı kimi paytaxt şəhərin isə bu adam bu cahil. Yəqin ki, eşidir. Duyur məni. İndi güya indi hədə qorxular gəlibdir və s. Məlaxır reki jurnalistikasına dəstək verir. İzləyirəm. Və buradan sual verirəm. Şəxsən mən sizə İlqar Abbasov və sizin hüquqi sahiblərinizə utanmırsınız. Sizin üzərinizə düşən funksiyalar, vəzifələr tövlükdə belə deyək də olduğu halda siz nə işlə məşğulsunuz? Qara piyarla, boz piyarla, qeyri-hüquqi, qanuna zidd işlərlə. Təsəvvür edin, Fikrət bəy, yeri gəlmişkən, bu adamın barəsindən mən xüsusilə danışacağım. Çünki nəyə görə deyirəm? Bu, həm xələflərindən, həm sələflərindən fərqli olaraq, həm də cahildir. O yüq cəmiyyət bilsin ki, bax, Bakı şəhərinin belə bir cahil, belə deyək də, rəhbəri var. Mənim məsələn, onunla belə şəxs danışılığım yoxdur. Bu adamı, mən həbsdə olduğum zaman Bakı şəhərinin prokuroru təyin edirlər. Dünən bir, təbii ki, adını çəkmərəm, bir hüquqsu dostumuzdan söhbət edirik. Bakı şəhərinin prokuroru kimi bu adam
Binəqədi rayon prokurorunun inzibati binasını ziyaret edir. Təsəvvür edin, bütün tras, prospekt dayanır, yollar kəsilir, yol polisi dayanır. Sən kimsən, hansı mahiyyət kəsb edirsən? Bunu kim edir? Bunu ancaq belə cahil insanlar edir. İndi mən sizə sual verirəm. Gərək ki, siz Hollandiyada yaşayırsınız. Elə deyil mi? Hollandiya baş prokuroru ümumiyyətlə işə velisabetlə gedir, yoxsa motosikletlə? Mən ritorik sual vermirəm, real sual verirəm. Demək, nəinki Hollandiyanın baş prokuroru, bizdə Niderland Krallığında ölkənin rəhbəri minister-prezident gedir. Yəni, bildiyiniz kimi Niderland Krallığı krallıqdır. Və minister-prezident, yəni ki, nazirlərin rəhbəri velosipedlə, yəni işə gedir-gəlir, hal-hazırda özünün şəxsi evi yoxdur, anasının evində qalır. Bu günlərdə istifa verən zaman ki, demək belə bir proses baş vermişdi və baş nazir istifa, hökumət istifa verirdi. Baş nazir, məhz nazirlər kabinetindən, yəni ki, Tveyli Kamer deyirlər, parlament binasını tərk edən zaman velosipedlə getdi kral sarayına, ora istifa ərizəsini təqdim edir. Və bundan əlavə, məsələn, hətta mən biraz öncə sizlə danışarkən bir məsələni dedim. Yəni, mən burada, məsələn, Daxışlar Naziri adətən siyasi partiya üzvü olur və mən üzvü olduğum partiyanın bir üzvü kimi Daxışlar Nazirindən bir dəfə şəkil çəkdirərsən, yəni o adi bir formada gəlmişdi, velosipedlə yenə gəlmişdi konferansa, Daxışlar Naziri heç bir qorulmasın, mən yaxınlaşdım, ona sadə insan kimi şəkil çəkdirdim və hətta orada da, məsələn, Hollandların özləri mənə irad tutdular ki, yəni ki, bu kimdir ki, axı, bu bizdən, bizim ödədiyimiz vergilər hesabına bu adam buradan maaş alır və o bizə xidmət eləməyə borçludur. Yəni ki, burada o məsələ ondan ibarətdir ki, yəni burada o proses baş vermir. Yəni necə ola bilər ki, yəni belə çıxır ki, İlqar Abbasov indi onda ölkədə iki dənə belə deyək ki, bəlkə gedən şəxs var da, biri İlham Əliyevdir yolları bağlatdırır, biri də İlqar Abbasovdur. Bəlkə İlqar Abbasov prezidentliyə hazırlaşır, məşq edir. Zəhət bəy, mən sizə bir söz söyləyim. Məni tanıyanlar ümumiyyətlə mənim auditoriyam bilir ki, mənim şəxsi qərəzliyim yoxdur heç kimlə. Sadəcə olaraq nəyi necə düşünürəmsə sərbəst surətdə, lakin iradəmə sökənən ifadələrimi seçirəm. İnanın mənə, dövlət başçısı İlham Əliyev, birinci vice prezident Mehriban Əliyeva, baş nazir Əli Əsədov, spiker xanımın adını unutdum, Sahibə Qafarova və digər bəsfəri şəxsəl baş prokurorun özü bu adımı atsaydılar, yenə bir qədər başa düşmək olardı, hərsən ki, başa düşmək çətindir. Bakı şəhərinin prokuroru inzibati rayonlardan birini ziyarətinə gedir. Yəqin ki, indi rayon prokurorunun əməkdaşları ilə tanış olmaq üçün edir. Bu adam Binəqədidə qardaş, sanki elə bir krallıq prokurorudur, yol kəsilir. Mən bunu dünən duymuşam. İndi mən buradan müraciət edirəm. Baxın, nə qədər sərt olsa da mən bunu söyləyəcəm. Çünki bu hər şey və təbii ki, mən mədəni və etik normalar çərçivəsində şəxsiyyətə, ləyəqətə, mümkün olarsa işgüzar nüfuza ümumiyyətlə toxunmamaq şərti ilə özümü ifadə edirəm. Amma burada nə qədər sərt olsa deməliyəm. Bax, bu İlqar kimi Bakı şəhərin prokurorunu söhbət edir. Hüquqi qudurğanların barəsində tədbir görüləcək yoxsa yox? Mən sual verirəm. Mütləqdir ki, özü baxacaq. Təbii. Mütləqdir ki, özü baxacaq. Siz kimsiniz? Sizin üzərinizdə Bakı şəhər prokuroru kimi, yenə deyirəm, qeyd etdiyimiz kimi, vəzifələriniz var, hüquqlarınız var, ümumiyyətlə, belə deyək deyək, istintaq işi var. Bunlar qalıb bir tərəfə, özünü sanki, onu deyim sizə, korrupsiyaya qarşı mübarizə başlarsa da bunu da qoyum, sonra elə başa düşə bilər ki, burada Rüfət, bu İlqar kimdirsə ona qarşı müəyyən bir şey yapar, belə deyək deyək, kampanya yapar. Bunu da deyim, Pişət bək, eşitirsiniz məni? Bunu da deyim, da mövzunu dəyişək. Təsəvvür edin, korrupsiyaya qarşı mübarizə başlarsın rəyəsi işləyəndə, bu adam, inanın ki, formada bunu görməsəydiniz, elə bilərdiniz ki, bu adam, belə deyək də, hüququ bir manikendir, bir manikendir, təsəvvür edin. Nəsə, mən çağrış edirəm, adiyyəti qurumlara,
elə hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdürü Fuad Ələsgərovun özünə, Kamran Əliyevin özünə, Korrupsiya qarşı mübarizə baş idarəsinin rəisinə, bütövlükdə Azərbaycanın hüquq siyasətinə məsul olan şəxslərə, dövlət başının özünə ki, belə hüquqi dırnaqarası qudurğan insanlar var. Və bizim də üzərimizə düşən odur ki, bunları zaman-zaman dilə gətirək, qoy cəmiyyət bilişsin, qoy istimai rəy həqiqətən də təpki ilə yanaşsın ki, bəlkə insanlar öz yerini bilsin. Buyurun. Təşəkkürlər Rüfət bəy, təşəkkür edirəm. Və burada ümumiyyətlə siz İlqar Abbasovdan danışdınız. Mən Zakir Qaralovdan danışmaq istəyərdim. Yəni bu Zakir Qaralovu biz unutmayaq. Çünki bu İlqar Abbasovun istəyir, Ramiz Rzayev istəyir, bu Rüstəm Usubov. Bunların hamısının öyrəndiyi bir adam var idi. O da ki, Zakir Qaralov idi. Zakir Qaralovla bağlı mən bir məqamı deyim ki, yəni siz təsəvvür edin ki, mən o uzun müddət heç vaxt, məsələn, təsəvvür olunmaz ki, bir ölkənin baş prokuroru adi bir mühacirlə bağlı. İndi adi deyəndə, indi təbii ki, onların heç fəaliyyət göstərib, bu tamam ayrı. Bununla bağlı bir ölkəyə 5 dəfə məktub göndərsin, Rüstəm Usubovu göndərsin, Vüqar Nəsibovu göndərsin, yəni ard-arda adamları, qrupaları göndərsin və nəhayətində mən bu günlərdə Facebook səhifəsində, yəni dünən bir dənə paylaşdıq bir məktubu və nəhayətində ölkənin baş prokuroru digər ölkəyə ultimatum versin və desin ki, bundan sonra bizimlə sizin aranızda hər hansı bir hüquqi və digər əməkçiliklər olmayacaq. Siz deyirsiniz, məsələn, İlqar Abbasov, siz təsəvvür edin ki, Zakir Qaralov özünü ölkənin sahibi hesab edirik. Hansı ki, bu adamın adı Rusiyanın dövlət kanallarında rəsm olaraq göstərildi. İlqar Hacıyevlə Akord Şirkətlər Qrupunun oradakı maxinasiyalarında da hallandı. Vətəndaşların 1 milyard pulunu alıb qaçıbdı İlqar Hacıyev, hal-hazırda Almaniyadadır. Yəni ki, Zakir Qaralovun şəriki, belə bir adam, yəni bu hüquq sistemləri, ümumiyyətlə, mən necə xarakterizə edirsiniz? Yəni ki, sizin şəklinizi də biz görmüşük ki, Zakir Qaralovla, yəni sizi müstəntiq təyin olunanda qəbul edib, necə bir adam olmuşsunuz? Fikrət bəy, o şəkildə bizim qabaq qənşər duruşumuza diqqət eləmişsiniz siz? Siz çox belə sərt və çox belə, yəni hətta qəzəb var sizin baxışınızdan belə. Bütün cəmiyyət bilməsə də, mənə tanıyanlar bilir ki, bəli, həqiqətən də valideynlərimin tövsiyəsi ilə mən prokurorluğa özü də 29 yaşında üst mərhələdən keçib də daxil olmuşam. Yəni, etiraf edirəm ki, öz iradəm daxilində olmayıbdır. Yəni, valideynlərimin tövsiyəsi olur. Mən özümə Azərbaycan hüquq mühafizə orqanlarında xüsusilə əsas cəza mexanizmi kimi, belə deyək də, repressiya aparatı kimi, belə deyək də, məşhur olan prokurorluq orqanlarında özümü görmürdüm. O, bizi qəbul eləyəndə, mən həm özüm, mən deyim sizə ki, özümdən asılı olmayaraq onun qarşısında dayandım ki, hətta qəlbimdən bir fikir keçdi. Mən olsun ki, prokurorluq orqanındayam, faktiki olaraq sən baş prokurorsan. Amma hissiyatım təlqin edirdi ki, mənim beynimə ki, mən sənin kimi insanı ümumiyyətlə baş prokuror kimi bura ölkəyə yaraşdırmıram. İndi baxın, dəfələrlə demişəm, bu insanda hüquqi düşüncə tərzi olmuyor. Əzizim, hüquqi düşüncəyə malik olmayan, hüquqi ideyalara malik olmayan, bu və ya digər belə deyək də, hüquqi məxəzlərə, məxəzlərlə maraqlanmayan bir şəxsin baş prokuror kimi 20 il ərzində fəaliyyət göstərməsini necə hesab edirsiniz? Fəaliyyətdir. Bu adam, üzr istəyirəm, 20 il baş prokuror işlədi, hələ bu adam cinayət sözünü ötən çıxışda qeyd edir, cinayət sözünü doğru dürüst ifadə edə bilmirdi. Bu adam cinayət deyil. Bu adam, yəni, danışığından, yenə deyirəm, nütkindən, duruşundan, tütölüqdə hiss olunurdu ki, bu həqiqətən də hansısa bir yumurta avirçisidir, yumurta imperiyasına rəhbərliyə edir. Bəli, beləsindən aparmaq, hansısa bir inşaatda işlətləmək lazımdır, rəhbər kimi, bəli, tikinki şirkətli rəhbər, necə ki, faktiki olaraq akordun rəhbəridir. İndi siz nə gözləyirsiniz? Görün, hansı ağıl, hüquqi ağıl sahibidir ki, Ukrayna kimi demokratik, hüquqi dövlət, açıq cəmiyyət olan bir dövlətin baş prokuroruna sən açıq məktubu maliyyəsən və hədə-qorxu dilində danışasan. Bunun üçün gərək insanda təkcə hüquqi düşüncə yox, vallahi billahi, başqa söz işlətmək istəmirəm də, hər halda mən etik və
mədəni normala çərçivəsində özümü ifadə eləməyə çalışıram. Ona görə valla çox təəssüf. Çox təəssüf. Və Rüfət bəy, biz burada öncə qeyd eləmişdik, yəni mövzuları gəldik və burada sizin həbsinizlə bağlı və məndə məlumat var ki, bu sizin həbsinizlə bağlı Azərbaycanda fəaliyyət gedir. Bu niyə belədir? Mən onu da deyim, sizin indi xarici səfirlərlə görüşlərinizlə bağlı da təbii ki, izləyir, xarici diplomatlarla görüşlərinizlə də izləyir Azərbaycan hakimiyyəti. Və bundan əlavə zaman-zaman, yəni ki, Azərbaycanda faktik olaraq hüquq müdafiəçisi yoxdur. Oxtay Gülaliyevin başına gələn hadisə ilə demək olar ki, bu məsələni tamamilə insanların da gözünü qorxdurar, bir sıra adamları aldılar hələ. Və sizin həbsinizlə bağlı, həbs olmağınızla bağlı, yəni bir müddət əvvəl mən xatırlayıram ki, öldürüləcəyinizlə bağlı, yəni məsələ aid məlumat yaymışdı, yəni orada. Və indi artıq həbsinizlə bağlı. Bunu necə, real hesab edirsiniz bunları? Deməli, Fikrət bəy, nə qədər insafsız şəxslər var ki, insanlar var ki, üçüncü, dördüncü şəxs vasitəsilə mənim onsuz da ağır olan, səhhəti ağır olan valideynimə, bax belə ölüm təhdidi göndərirlər, mənim başıma oyun açılacağı göndərirlər, şantaj ediləcəyimi, şəxsi həyatımı, üzr istəyirəm, intim həyatım barədə çəkişləri yazacaqlarını hədələyirlər, mənim atama. Məhz elə, yenə deyirəm, mənim atamın yaşı elə, belə böyük yaş deyil, 63 yaşındadır. Və həkim də təəccüb eləmişdi ki, axı bu xəstəlik bu yaşda bu həddə inkişaf eləməzdir. Bax, bu işlər məhz gətirdi, çatırdı bu səviyyə. O ki, qaldı həbsə. Mən ilk növbədə ictimai siyasi fəal və hüquq müdafiəçisi olmazdan öncə, hüquqçu olmazdan öncə Azərbaycan Respublikasının vətəndaşıyam. Vətəndaşın da hüquqi statusu var. Hüquqi statusu isə müəyyənləşir vəzifə və hüquqlarla. Mən qeyri-təvəzzükarlıq səslənə bilər. Hər halda yəqin bilirəm ki, öz hüquqlarımı və vəzifələrimi bilirəm. Həyata keçirdiyim fəaliyyət, gördüyüm ictimai işlər yalnız və yalnız qanun çərçivəsindədir. Hüquqa söykənir. Əsla və əsla ictimai təhlükəli xarakter deyil. Və yaxud cinayət deyil. İndi bir adamı son 5 il ərzində nə qədər tutarlar? 3 dəfə həbs eləyiblər. Bax, elə buradan səslənirəm, hüquq mühafizə orqanlara, nə bilim, bu vilayət Teyvazovdur, Daxil Naziri, Baş Prokurordur filan. 3 dəfə tutmuşsunuz. Bir dəfə 2016-cı ildə yanvarda. Sonra həmin dövrdə dövlət başçısı müdaxilə elədi. Məni buraxdılar ekstrapından. 9 aydan sonra həmin dövrdə mən xatırlayıram, bu keçmiş Səhiyyə Naziri Əli İnsanovun barəsində ikinci dəfə qondarma cinayət işi açıldığına görə mən özüm Azərbaycan Radiosunda açıq surətdə yəni adamın hüquqlarının kobud surətdə pozulduğunu qeyd elədim və müdafiə etdim. Məni 9 ildən cəzalandırdılar. Bu illər ərzində nələr baş verib, nələr baş verməyib, da bunu mən sadalamağa belə deyək də ehtiyac duymuram, hər kəsə bəllidir. 3 ildən sonra azadlığa buraxıldı. Və məlum oldu ki, bəlkə bu adam indi güya da indi öz əqidəsindən, məsləkindən, düşüncə tərzindən dönə bilər. Bir müddət sonra yenə də dinç qaydada özümü vətəndaşlarla bərabər söhbət 19 oktyabrdan gedir. İfadə edərkən həbs etdilər, bir ay müddətində inzibat həbs. Son 5 il ərzində ard-arda bu qədər həbsdən sonra siz görürsünüz ki, daha bu insan, belə deyək də, qanundan kənar olmamaq şərti ilə öz məsləkində dəqiqdir və korrektdir və dəyişilməzdir. Mən vətənimi, dövlətimi sevirəm və istəyirəm ki, mənim dövlətimdə, vətənimdə hər bir şəxs qanunların qarşısında bərabər olsun. Belə deyək də, hüquq prinsiplər qorunsun, qanunçuluq qorunsun, hüquqi dövlət ideyaları ən nəhayət bərq olunsun, vətəndaş cəmiyyəti, mülkü cəmiyyət yaransın, daha zora dəyənəyə, nə bilim, hansısa polisin dəyənəyinə filan söhkənməsin. Hə, indi siz söylüyorsunuz. Son günlərdir yenə də xəbər tutublar ki, İstanbul şəhərində əmindi, yəqin ki, yaxın günlər ərzində indi həkimin qərarına bağlı olacaq. Ya, bir deyin, səsim normal gəlir, yoxsa yox? Gəlir, əladır səsiniz. İstanbul şəhərində, İstanbul şəhərindəyəm. Bu günlər ərzində həkimin qərarına uyğun olaraq ya burada mən xəstəxanada yatmalı olacam,
ya da ki müvafiq müayinələrdən sonra Bakı dönəcəm. Mütləq Bakı dönəcəm. Yəni bu çox seçməyəcək. Və buradan çağrış eləyirəm. Məni həbs eləyən şəxslər kimlərdir? Məsələn, hüquq mühafizə orqanının rəhbərləri. Düzdürmü? Buyurun, elə havalimanında həbs eləyin. Hansı əsasla? Nə kimi cinayətim var mənim? Bəyəm bu ölkədə çatışmayan hüquqsuzları ümumiyyətlə tövlükdə insan haqları barədə çıxışları, cəmiyyət və dövlət həyatında mövcud olan bu və digər sorunları, vəzifəli şəxslərin, məmurların cinayətləri barədə fikirləri, saxta seçkilər barədə düşüncələri ifadə etmək cinayətdirsə, bəli, mən onda cinayətkaram, mən gələndə mən həbs edəyərsiniz. Yoxsa məni qorxutmaqla, filanla, dəvlimini birinizin 3 metr, birinizin 4 metr boyu qumu ola bilər. Heç bir kəsdən, heç bir şəxsinizdən mənim nə qorxacağım var? Heç bir şəxsinə qarşıda gözüm kölgəli deyil. Mən yalnız, belə deyək də, bəlli mənada, təbii ki, məni dünyaya gətirən valideynlərimin ilk növbədə Allahın qarşısında məsuliyyətliyəm və qanunların qarşısında özümü tam məsul bilirəm. Bunun müqabilində siz mənə həbs edərsinizsə, buyurun. Və amma, bəri başdan, çünki siz də mənə bunu xəbərdarlıq etdiniz, biləsiniz. Edəcəyiniz halda dinç formada çox ciddi surətdə bunun cavabı olacaq. Yəni, belə deyək də, qanunsuz hökmə və ya təbsə, əgər olarsa. Yəni, hər halda çağırış edirəm ki, bu işlərdən, belə şovlardan biz uzaq duraq. İmkan verin, öz hüquq müdafiə fəaliyyətimizlə yəni, məşğul olaq. Biz sizin cibinizdən boylanmaq istəmirik. Biz sizin əlinizin içində peyda olmaq istəmirik, başqaları kimi. Biz sözün gerçək mənasında vətəndaşla hüquq müdafiəçisi, hüquqçu arasında etimad körpüsünü bərpa edəcək bir imkan şərait zəmin yaratmaq istəyirik. Bizim niyyətimiz budur. Hər hansı bir vəzifədə, nə bilim, rəsmi bir statusda və s. mən iddiamız yoxdur. Əsl olaraq. Fikir, əgər yenə deyirəm, fikir ifadə eləmək cinayətdirsə, hansı ki, bu nə qədər fikirlərimə görə həbs olmuşam və mən və mənim dostlarım, digər dostlarımız, hə, buyurun, həbs etsinlər. Yoxsa bu təhdid dilindən danışmaq filan, bunlar artıq, belə deyək də, cocuq söhbətidir. Bu qədər. Dostlar, mən sizə xəşəyəm, bəyənin, paylaşın. Yəni, gördüyünüz kimi, yəni ki, müzakirə və maraqlı məqamlar var. Və bu maraqlı məqamlarla bağlı bir sıra məsələlər də var. Və bu, indi həbslər onsuz da ki, Rüfət bəy, sizi qorxudan deyil. Yəni, bu faktdır, yəni bu reallıqdır. Bu, Rusiyada proses baş verir. Və belə deyək ki, aşağı-yuxarı elə Navalny da bizlə həmyaşıddır və artıq Putinin qarşısında böyük bir belə deyək, dirəniş görsədir. Bu proseslərin Azərbaycana təsiri və ya Azərbaycan müxalifətinin Rusiya müxalifətinlə birlikdə hərəkət etməsi, ümumiyyətlə, regionunda bu proseslərin böyük təsiri ola bilərmi? Necə fikirləşirsiniz? Təşəkkür edirəm suala görə. Kifayət qədər ciddi və maraqlı sualdır. Mütləq mənim buna qarşı olan şərhim var. Hesab edirəm ki, Rusiya Federasiyası yer kürəsinin mühüm, ciddi bir ölkəsidir. Həm torpaq, həm siyasi mənada və Rusiyada baş verən xüsusilə siyasi proseslər nəinki ətraf belə deyək də, rayonlara, respublikalara, eyni zamanda belə deyək də, digər regionlara da yansıyır. Bu, belə deyək də, faktı çünki çox böyük bir dövlətdir. 17,1 milyon kvadrat kilometr əraziyə malikdir və gərək ki, 150 milyona yaxın da əhalisi var. Və 20 ilə yaxındır ki, orada çox təəssüf ki, Putin mafiyasının belə deyək də, hakimiyyətini biz müşahidə edirik. Mafiyoz bir dövlətdir. Təsəvvür edin ki, adam rəqibini sorğu-sualsız Moskva şəhərinin mərkəzində qətlə yetirdirdi. Yəni, öldürdürdü. Boris Nemtsovdan, məhrum Boris Nemtsovdan gedir. Yəni, adam çəkinmir. Və eləcə də bir müddət bundan qabaq Korrupsiyaya Qarşı Mübarizə Fondunun rəhbəri Aleksey Navalny. Mənim onun xüsusilə rüşvət və korrupsiyaya qarşı olan münasibətləri, konsepsiya və proqramları ilə bəlli bir tanışlığım var.
yanaşma tərzi mənim üçün həm maraqlıdır, həm də ki, belə deyək də, öyrədəndir. Hesab edirəm ki, demokratik meylidir, liberal düşüncə tərzinə malikdir. Heç şübhəsiz ki, bəzi cəhətləri var, hər bir onunla biz razılaşmaya bilərik. O da o, olsun ki, Rus dərin dövləti, müəyyən bir Rus şovinizmi filan. Hər halda bu mövzu bundan getmir. Hər halda bugün Aleksey Navalny səy edir ki, Rusiyada demokratiya bərp olsun. Doğru mu? Bəli, bəli. Və Aleksey Navalny məlum oldu ki, Putinin quldur dəstəsi tərəfindən zəhərləndi havalimanında və bu Aleksey Navalny tərəfindən çox peşəkarcasına müasir informasiya texnologiyalarının belə deyək də, şərait yaratdığı zəminində bir belə deyək də, bir məhsul qoydu ortaya. Adam ciddən əməliyyat planıcısıdır və məlum oldu ki, bəli, bu adamı Putinin quldur dəstəsi zəhərləyib öldürmək istəyirmiş. Onu da Boris Nemtsovun aqibəti gözləyirdi. Sadəcə olaraq görünür, Tanrı Alekseyi qoruyubmuş və dərhal Almanya Federal Respublikası tələb irəli sürdü. Onun oraya uçuşunu təmin etdilər, orada müalicə olundu. Bir qədər sonra bərpa olundu, hərçən ki, tam bərpadan söhbət gedə bilməz. Və xüsusilə diqqətə şayan cəhət ondan ibarətdir ki, baxmayaraq ki, Putinin real surətdə qətl, yəni belə deyək, öldürüləcəli ilə qabaq qənşir olmasına baxmayaraq, bir dəfə yaşamasına baxmayaraq, yenidən xalqının yanına döndü. Bu, çox diqqətə layiq bir haldır. Yenidən xalqın yanına döndü və heç şübhəsiz ki, o bilirdi ki, yenə də həbs olunacaq. Çünki Putin bilir ki, Aleksey Navalny'nin Rus protest elektoratının belə deyək də, nəzərində çox ciddi bir reytingi və nüfuzu var. Adam həqiqətləri söylüyür, real faktlar əsasında. Ümumi bəlağətlər deyil, real rəqəmlər, statistika faktlar əsasında və cəmiyyət də ona inanıbdır. Cinayət işi açmağa nədənsə Putin hakimiyyəti qərar vermədi. Nədənsə deyəndə hər halda hesab etdi ki, dünyanın mötəbər siyasi və hüquq mərkəzləri bundan daha betər reaksiyalar verər. Hər halda 30 sutka ərzində inzibati həbslə yekunlaşdılar. Aleksey isə çağırış elədi xalqına. Dünəndən bugünə nə görürük biz? Rusiyanın ayrı-ayrı şəhərlərindən, ta qərbdən şərqə qədər bu qışın bugünündə bütün xalq küçələrdədir. Və bir kəlmə var, oğru Putin. Mətbuat katibini, Navalny mətbuat katibini, silahdaşlarını ən yaxın, belə deyək də, o fond, məlum Xarımsiyyə qarşı mübarizə fonunda fəaliyyət göstərən dostlarını həbslədilər, həyat yoldaşını saxladılar, buraxdılar. Və bildiyim qədərilə Avropa Birliyinin rəhbəri, prezidenti təcrübədə olmadığı kimi, bəlkə səhv edərəcəsiz, düzəliş edərsiniz, qısa bir zamanda məsələyə reaksiya verdi və Dünya Birliyi bugün Navalny'nin bəli, yanındadır. Navalny'nin yanında deyil, sadəcə o Rus xalqının yanında. Və bugün bir ifadə var, bilmirəm onu kim işlədibdir, Rus xalqı təkcə Navalny'ə qarşı olan sevgisinə görə deyil, bu sistemdən bezdiyinə görə ortadadır, meydandadır. Bu Rus qadını, Rus xalqı, bilmirəm o məqamlara, kadınlara baxmışsınız, o qədər bezibdir ki, Rus qadını, Rus qadını, Rus xanımı xüsusi təyinatlıya təpik atır. Rus gənci sanki, belə deyək də, betondan kəllə vururmuş kimi hücum edir. Çünki insanları bezdiriblər artıq, 20 il ərzində. Və indi sizin qayıdıram sualınızın o bir hissəsinə. Şək getmirəm ki, Rusiyada baş verən demokratik dəyişikliklər, İndiki halda Cənubi Qafqazda və digər regionda mütləq mənada labüd dəyişiklikləri şərtləndirəcəkdir. Başqa cür ola bilməz. Çünki dünyanın hansısa diktatorunu, tutalım götürək Şimali Koreyanın o diktatorunu, kim etsəndir, nədir? Onun da arxasından bir də görsən Putin boylanır. Hansı diktatoru görsən, avtoritar görsən, baxarsan ki, arxasından Putin boylanır. Adam dünyada avtoritar, qlobal avtoritar siyasi mahiyyətin bir nömrəli patronaj və hamisidir. Və bu baxımdan mən əhəmiyyət verirəm, orada uğurlar arzulayıram Rus xalqına və
Ümid edirəm ki, nəhayət xalq hakimiyyəti Rusiya Federasiyasında bərpa olunar. Bütövlükdə orada baş verən bu və digər həm siyasi, həm sosial, həm də iqtisadi sorunlar təkcə federasiya daxilində deyil, digər respublikalarla yansıyar. Çünki bilirsiniz ki, biz artıq bunu artıq təcrübədə bir neçə dəfə görmüşük də. Gürcüstan timsalında, Ukrayna timsalında, Belarusiya timsalında, elə öz timsalımızda gəlib artıq daxil olur ərazimizə. Faktik olaraq bugün Rus silahlıları dırnaqarası sülh məramlı adı altında mən sülh məramlı deməzdim, işğalçı kimi güya özünü sülh məramlı aparır. Separat rejimlə, terrorçu rejimlə orada qabaq qanışları əyləşib söhbət aparır, fikir mübadiləsi aparır, vəzifəli şəxslərini qəbul edir və Qarabağda müəyyən bir pozisiya tutur. Bu mənada hesab edirəm ki, orada baş verən hər hansı köklü dəyişiklik bütünlükdə region üçün, xalqlar üçün yaxşı mənada təsirsiz belə deyək də düşməyəcək. Rüfət bəy, mən anonsda vermişdim. İndi düzdür bizə balıca bu məsələ ilə bağlı. Ümumiyyətlə, bu Agil Hümmətov məsələsi var və bilirsiniz ki, Agil Hümmətovu apardılar, dəmxanaya saldılar, psixiatrxanaya və hal-hazırda onun heç ölübdür, yoxsa sağdır, heç məlumat da çıxmır, yəni elə bir vəziyyətə saldılar. Mən bunu yazanda düzdür, Zəfər Əhmədov, bizim dəyəri Zəfər bəy biraz yəni sual da vermişdi, nə xəbər var? Yəni doğrudan da heç bir xəbər yoxdur Zəfər bəy, o səbəbdən biz belə fikirləşirik. Ona görə birinci bu məsələdir və digər bir məsələ isə bizim həbsdə olan Əfqan Sadıqovun vəziyyətidir ki, yəni bu doğrudur, Azərbaycanda ictimaiyyət də bəzən belə hesab elədi. Biz də hətta belə deyək ki, baxdıq, müşahidə elədik ki, çoxluq elə fikirləşir ki, bəlkə də Əfqan Sadıqovun aclıq məsələsi doğru deyil. Amma yəni artıq adam komadadır və komadadır, vəziyyəti də ağırdır. İndi bu cür bunların məsuliyyətini kim daşımalıdır və bir hüquq müdafiəçisi kimi sizin bunlarla bağlı fikriniz necədir? Demək, Əfqan Sadıqovla bağlı ilk növbədə mən qeydimi edim. Mən istifadəmdə olan profil üzərindən ayrı-ayrı fürsətlərdə